Bugündən Azərbaycanda koronavirus əleyhinə vaksinasiya başlayıb. Bakı Sağlamlıq Mərkəzində Səhiyyə Naziri Oqtay Şirəliyev, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin sədri Ramin Bayramlı, İcbari Tibbi Suğorta Agentliyinin sədri Zaur Əliyev və Səhiyyə Nazirinin müavini Elsəvər Ağayev peyvənd olunub. Daha sonra təbibin şöbə müdiri Yaqut Qarayeva və Səhiyyə Nazirliyinin şöbə müdiri Teymur Musayev də vaksinasiya prosesinə qatılıb.